qızı Dilrubə Qasımova xalq artisti Alim Qasımovla fotosunu paylaşıb. Ad gününü qeyd edən Dilrubə əlində tort olan şəklə "Nə yaxşı ki sən" sözlərini yazaraq ürək emojisi qoyub. Sözü gedən şəkli xanəndə də öz sosial şəbəkə hesabında paylaşıb. Aktrisa Ülviyyə Xəlilbəyova oğlu Fuadla bağlı paylaşım edib. Aktrisa övladının 4 yaşı tamam olduğunu bildirib. Ülviyyə ad günündən videoya "Fuadım 1 yaş daha böyüdü, illər necə keçdi bilmədim, 4 yaşın mübarək gözəl oğlum" sözlərini yazıb. Qeyd edək ki, Ülviyyə aktyor Murad İsmayılla ailəli olub. Cütlük bir müddət əvvəl boşandığını açıqlayıb. Onların bu nigahdan 2 oğul övladı var.